Bugünkü müştərimizin sifariş etdiyi daha bir bazarlığımızın hazırlıqları artıq tamamlandı. Deməli sifarişimiz də varımızdır. Qara çovdar ununun çörəyidir. Qaymaqlı şirin çörəyimiz var. Təbii alma sirkəsidir. 2 şişə üzərində də faydaları haqqında məlumat verilibdir. Meyvə turşularımız var. Cənnət alması turşusu, alınça turşusu var. Xırda ceri, pomidorun turşusu varımızdır. Təzə kənd yumurtası var. Ağartı məhsullarımızdan yağlı inək pendirimiz var bir baş, yağlı şorumuz var, sonra deməli damış südünün, üzünün qaymağı var, bir qab gözəl qaydada hazırlanmış, təzə-təzə camış qatığı var, bir qazan, sonra deməli burada varımızdır qoyun mutal pendirimiz, xalis nəhrə yağımız var, xalis dağ çiçəklərinin balı var 1 kilogram. Sonra deməli ət məhsullarından varımızdır burada əsl təbii qaydada yetişən kənd çolpamız 4 ədəd təzə-təzə sərsər tezdəndən kəsilmiş dananın sümüksüz əti, körpə dananın ətidir deməli gözəl qaydada sərsər tezdəndən kəsilib hazırlanıbdır yenə bu da sonra burada varımızdır yerli çiyələyimiz var qəşək rozevi pomidorumuz var xırda xiyar varımızdır Yerli 5 ədəd limonumuz var, yerli badımcan, bivar var. Bunlar hamısı müştərilərin istəyinə uyğun olaraq hazırlanıb. Deməli, təzə lobyamız var bazarlıqda, yerli alma var 1 kilogram. Gəncə göyərtiləri tərkibində də bütün növ yeməli göyərtilər qoyulubdur, tərxununa qədər varımızdır. Demək olar ki, bazarlıq ən gözəl qaydada hazırlanıb, yığılıb. İnşallah bugün çatdıracaq müştərimizə. Əla, xeyirli olsun. Gözəldir.